2006-cı ilin məhz bu günündə Xəzər dənizinin ətraf mühitinin mühafizəsi haqqında çərçivəyə konvensiyanın qüvvəyə minməsindən sonra hər il avqustun 12-si Xəzər günü kimi qeyd olunur. Xəzər dənizinin ətraf mühitinin mühafizəsi haqqında çərçivə konvensiyası BMT-nin ətraf mühit proqramının və digər beynəlxalq təşkilatların dəstəyi ilə Xəzəryanı dövlətləri mütəxəssisləri tərəfindən hazırlanıb. Konvensiya mətnini müzakirələri 1995-ci ildən 2003-cü ilə dək keçirilən görüşlər zamanı davam edib və 2003-cü il noyabrın 4-də Xəzəryanı ölkələr tərəfindən imzalanıb. Təsdiq olunduğu şəhərin adı ilə Tehran Konvensiyası kimi tanınan həmin saziş Xəzər dənizinin ətraf mühitinin bütün növ mənbələrdən çirklənməsinin qarşısının alınması, habelə Xəzər dənizinin ətraf mühitinin mühafizəsi, saxlanması və bərpasına qulluq edir.